Kambra vayeti, rayonların birinde yaşanan real hadiseler esasında kalem almışam. Salaməsiz sevgi, məhəbbət əhli, əhdə sadiq olan sədaqət əhli. Hər sevənə qovuşmaq olmur nəsib, çox aşiqin qarşısı nəsib kəsib. Sevgini var dövlətə satmaq olmaz, kimisə yalandan sevib atmaq olmaz. Mənim də sevgidəndir rəvayətim, İki caban haqqında gedir söhbətim. Bu hadisə baş verib bu məkanda, şəhərdə, marketdə, böyük dükanda. Fəhlə bir kasıb oğlan işləyirdi, ruzunu Allahdı verən deyirdi. O öz işin halallıqla görürdü, bu minvalla yoxsul həyat sürürdü. Yalanma qəlbində sevgi var idi, çoxsu bu sevgidən xəbərdar idi. Vurulmuşdu kassada oturan qıza, qız da özün qoyurdu hərdən naza. Oğlanın hissləri ilə oynayırdı, vəfasız gözəllərə oxşayırdı. Hər dəfə eşqin etiraf edəndə, yox səbəbi ilə gedirdi gedəndə. Bir səhər tükanda tapıb bir məqam, yaxınlaşıb qıza deyir oğlan salam. Dayanmadan sonra mətləbə keçdi, mənim gözüm ey gözəl səni seçdi. Məndə sənə sevgi həqiqətdədir, həyatın mənası məhəbbətdədir. Yox deyib incitmə mənim qəlbimi, gəl qovuşaq xoş yaşayaq daimi. Qız ona cavabında bu cür söylədi, mən də kasıb sən də kasıbsan dedi. Yaxamdan əl çək sənə gəlmərəm mən, özüm tək kasıb sevə bilmərəm mən. Mən gedəcəm bir imkanlı oğlana, sən də kəsmə qabağımı dur bir yana. Eşitdicə oğlanın gözü doldu, sevdiyi üçün onu peşman oldu. O gündən də sevgiyə nifrət etdi, onun üçün o qızın mövzusu bitdi. Qız da biraz sonra dediyinə çatdı, bir imkanlı oğlan ürəyinə yatdı. Gəlib bir gün ərə gedirəm söylədi, sabah bizdə böyük nişandır dedi. Çıxdı tükandan işdən azad oldu, arzuya çatdı sevinib şad oldu. Eşitdi oğlan bu ağır sözləri, kədərləndi doldu onun gözləri. Pis olduğunu heç kimə bildirmədi, güldü üzü düşmanı güldürmədi. Fəhləliyin tükanda eliyib davam, ucalmışdı gözündə hamının tamam. Müdür onu bir gün otağına çağırdı, dedi ki buradakı işlər çox ağırdı. Təkcə idarə eləyə bilmirəm mən, bəlkə mənə şəriklik eləyəsən sən. Gəl buranı sən özün idarə eylə, hər ikimizin dərdinə çarə eylə. Oğlan eşitdiyinə inanmıyırdı, doğru olduğum belə sanmıyırdı. Sanki oyuxu görürdü yatmış idi, istədiyi arzuya çatmış idi. Dedi ki işləyərəm ağıllı başdı, əlin uzatdı müdürlə razılaşdı. Dükan yiyəsi o gündən oğlan oldu, əlində də hər cürə imkan oldu. Qaydım onu tərk edib gedən qıza, pula öz ömrünü qurban edən qıza. Keçməmiş hələ toydan 5-6 ay, dağıldı imkandan ucalmış saray. Xoş yaşamaq o qıza qismət olmadı, hər şey oldu tək səadət olmadı. Hər gün evdə dava oldu söz oldu, ailənin dağılmağı çox tez oldu. Kədər tozu qondu gözünə yanağına, boşandı qayıtdı evinə ocağına. Yaman tez qutardı ailə həyatı, öldü onun da sevmək hissiyatı. Onun varlı olmaq ulduzu söndü, kasıbçılıq həyatına geri döndü. Çünki o düzgün seçim etməmişdi, onu sevən o oğlana getməmişdi. Yenə yuxudan durub o bir gün səhər, özünə gəlib şəhərə çıxdı bir təhər. Dükanlarda özünə iş axtarırdı, tapmaq üçün Allaha yalvarırdı. İşdən ötürü xeyli gəzib dolandı, bəzən ağla gəlməz işlər olandı. Köhnə işlədiyi marketə getdi, kassa rəfiqəsi ilə söhbət etdi. Başına gələnlərin hamısını danışdı, danışdıqca yandı qəlbi alışdı.
yedi bu yere, boş yere mən gəlmirəm. Boşanmışam çünkü dolana bilmirəm. Bəlkə burada işliyim əvvəlki tək. Mənə görəsəm müdürünüz eləyər kömək. Bu sözləri eşidən kimi dilindən rəfiqəsi tutdu qızın əlindən. Dedi ki müdürümüz dəyişibdir bizim. Gərək səni otağına ötürüm özüm. O yerə yaxınlaşıb işdən ötəri. Qapını döyüb qız buyurun içəri. Görən kimi oğlanı çaşdı qaldı. Salam verdi salamını oğlan aldı. Dedi kasıbam yaman pisti vəziyyətim. Dükkanınızda işləməkdi niyyətim. Oğlan ona xeyli baxdı qəzəblə. Gəl sabahdan işdə dedi əsəblə. Qız onda öz səhvini dərk eylədi. Öz özünə mən neynəmişəm söylədi. Mənim kasıbdır deyə tərk etdiyim. Fəhlə kimi burada qoyub getdiyim. İndi məni özünə işçi götürdü. Qızın doldu gözləri kök sötürdü. Bəzən olur bu cür şeylər həyatda. Mərd yaşamaq gərəkdi kainatda. Sevgini var dövlətə satmaq olmaz. Kimisə yalandan sevib atmaq olmaz. Dəyər verək sevgiyə hər bir zaman. Heç kimin baş üstün almasın duman. Nə həsrət olsun, nə də hicran olsun. Sevənlərin ömrü firavan olsun. Mən də bu dünyada çox şey itirdim. Qutardı söhbətim, sözümü bitirdim. Rəvayəti dedi fərd əsrət sizə. Xoş gün olsun həyatda qismət sizə. Rəvayəti dedi fərd əsrət sizə. Xoş gün olsun həyatda qismət sizə.